İndi elə insanlar var ekran qarşısındakı. Bəlkə də evdəki kimdənsə şübhələnirlər ki, marixuanadan istifadə eləyir. Amma onu tam təyin eləyə bilmirlər. Marixuana istifadə eləyən insanı necə təyin eləmək olar ki, bəli, bu istifadəçidir? Bilirsiniz, belə deyək, marixuana istifadəsinin təsadüf hallarda olması sizə heç bir klinik əlamət verməyə bilər. Söhbət kəskin istifadələrdən gedirsə... Xarici görünüşdən bilmirəm, göz qızarma. Təsadüf, təbii ki, onlar erkən dönəmlərdə hiss olunur, ancaq erkən dönəmdə qəbul edib də ailə içərisində işim olmur. Təbii ki, artıq uzun müddət bir neçə saatlar keçir, bəzən bir sutka ailədən kənarda qaldıqda bunu bir dəfə istifadə edib, daha sonra heç hiss olunmaması normal bir şeydir. Təbii ki, burada ən düzgün variant orqanizmdə olan bioloji mayələrdən, burada sidikdən ola bilər, qandan ola bilər, mayinələrdən ortaya çıxarılması. Marixuana ortaya çıxır? Təbii ki, istənilən halda bu analizlərin verilməsi... Nə qədər müddət ərzində onu ortaya çıxartmaq olur? Marixuana digər psixoaktiv maddələrdən daha çox insan orqanizmində qalır. Yəni, daha çox müsbət aşkar etmə şansı olur. Xüsusilə də çünki bunun ən əsas səbəbləri yox, aylarla təbii ki, təsadüf hallarda bir aydan daha çox, ay yarım, 40-45 günlərə qədər orqanizmdə əgər test vasitəsilə yoxlasaq, bu zaman müsbət aşkar etmə şansı var. Digərləri təbii ki, daha qısa müddətlərdə müsbət aşkarlanma şansı varsa, marixuanada bu müddət digərlərinə 2 qat, 3 qat daha uzun müddətdir. Diqqətli olmalıyıq. Dəfələrlə demişəm ki, evdə hər kəs bir-birinin gözünün içinə baxmalıdır. Gözünün içinə baxanda qızartı da görünür. Məsəl üçün, o gözün bəbəyinin böyüməyi də görünür. Təbii ki, yəni, gözdə qızartı görünməsi bir şəxsin yuxusuz qalmasından da ortaya çıxa bilər. Yəni, qarışıq situasiyalar olmasın. Amma davranışı dəyişirsə. Təbii ki, zaman keçdikcə ağır istifadəçi olarsa davranış dəyişər. Amma burada bir məsələ var. Xüsusilə də valideynlərlə yeniyetmələr arasında bax, bu kimi problemlər ən çox ortaya çıxır. Çünki yeniyetməlik dövrələrdir ki, daha çox hormonal dəyişikliklər insanda müxtəlif, kənardan bir az müxtəlif qəbul oluna bilər. Və bunu da bir çox hallarda valideynlər media orqanlarından, müxtəlif yerlərdən bu maddələrin geniş istifadəsini görürlər. Və bu artıq övladlara bir növ ittiham yeri yaradır. Amma ehtiyatlı olmaq lazımdır. Ehtiyatlı olmaq lazımdır. Ehtiyatlı olmaq lazımdır. Ancaq onlara qarşı da xüsusi bir formada yanaşmaq lazımdır. Çünki bu yeniyetmədir. Buna xüsusi formada yanaşmaq lazımdır və kəskin iddiamlarla, çünki elə bir dönəmdir ki, yeniyetmə valideynə qarşı bir müxalif bir düşüncəsi var, müxalif hərəkətləri var. Hormonlar oynayır, onsuz da üsyankardır. Zaten üsyankardır. Bir də bu formada iddiam olunması valideynin ona inamsızlığı kimi düşünülə bilər. Düşünürəm ki, burada biraz diqqətli olmalıyıq. Əgər ehtiyac yaranarsa, kritik bir situasiya varsa, burada sadəcə olaraq hər hansı gözdə bir qızartını gördüm. Yeniyetmədir, yuxusuz qalıb. Eyni bir situasiya yarana bilər. Onu bu formada üzərinə getməkdənsə, hər hansı bir tibbi müayinələrdən keçmək, eyni zamanda ekspres üsulla bir marixuananın da təyin edilməsi təbii ki, daha obyektiv olar. Bax, bu baxımdan deyirəm ki, diqqətli yanaşmağında tövsiyə var.